Belə bir sual paylaşmışdıq. Rəngli hissəyə yazılmalıdır. Tam cavab. Rəngli hissə bu kəsişmə nöqtəsidir. Bir tərəfdə kərkidən və qarışqadır. Elə şəkillərdən də göründüyü kimi. Amma ola bilər kimsə şəkillərdən bilməsin. Adını da yazmışıq. Əsərlərin bir tərəfdə qaz və durnadır. Elə xüsusiyyət və yaxud da xüsusiyyətlər seçməliyik ki, bu əsərlərin hər ikisinə aid olsun. Mənfi xüsusiyyəti təmsil edən heyvan digər heyvanın sözlərindən sonra səhvini anlayır. Bu hər ikisinə aiddir. Çünki birində kərgədandır, mənfi xüsusiyyəti təmsil edən tənbəlliyi. Anlayır ki, cırtdan o özü imiş, qarışqa deyilmiş. Bu birisində də qaz utanır durnadan o sözlərindən sonra ki, mən nə danışdım boş-boşuna. Deməli, A-nı yaza bilərik ortaya. Əsər obrazların nitqindən ibarətdir. Bu heç birisinə aid deyil. Çünki yalnız obrazlar danışsaydı, müəllifin dili ilə heç nə verilməsəydi, onu götürmək olardı. Mənzum təmsildir hər ikisi. C-ni yazdıq ortaya. Heyvanların nitqinə yer verilmişdir. Heyvanlar deyirsə, həm kərgədan, həm qarışqa danışmalıdır, həm qaz, həm durna danışmalıdır. Bu doğrudur. Çünki kərgədan da danışır, qarışqa da, qaz da, durna da. Hər iki tərəfdə heyvanların nitqi var. Ona görə D-ni də götürürük. İndi gəlirik əsas məsələyə, E variantına. Səhv cavab verənlərin çoxunun səhvi bu E ilə bağlı idi. Burada deyir ki, əsərdə tənqid olunan əsas mənfi xüsusiyyətə görə insanlar bugün də yüksək səviyyədə ictimai qınağa məruz qalırlar. Bunu çox adam düz götürmüşdü, amma birincisi, gəlin reallıqla baxaq. İkincisi, ona deyim ki, belə suallar düşür. Yəni, məcbur deyil, kitabda o cümlə yazılsın və imtahanda da düşsün. Məsələn, MİQ-də bir dəfə düşmüşdü ki, mənəvi dəyərlərlə, xalqın adəti ilə uyğun gəlirmi obrazın bu hərəkəti, yoxsa gəlmir? Artıq o kitabda yazılmayıb. Sən özün fikirləşirsən ki, bizdə belə bir şey varmı? İndi burada, məsələn, tənbəllik, mənfi xüsusiyyət tənbəllikdir. Tənbəllik yüksək səviyyədə ictimai qınağa məruz qalırmı? Sovet dövrü olsaydı buna plus cavabı vermək olardı ki, hamı ictimai qınaq edirdi. Amma pafosdan uzaq, reallıqla yanaşsaq, bugün belə bir şey yoxdur. Tənbəl adamı, düz deyək, kimsə qınaya bilər, onun öz ailə üzvü, arvadı, əri, bacısı, atası, oğlu ki, sən niyə tənbəlsən? Amma biz tanımadığımız bir insanın tənbəlliyini görəndə, tanımadığımız yerindəki bizə yaxın olmayan, biz onu gedir tənqid edirikmi? Sən niyə tənbəllik edirsən? Xeyr. Birincisi nəyimizə lazımdır? İkincisi də o adam deyəcək ki, sənə nə? Mən tənbələm, səndən gəlib nəsə istəmirəm ki, özüm bilərəm. Düzdürmü? Yəni, reallıqla yanaşsaq, E variantı bugün üçün heç uyğun deyil. Ona görə də düzgün cavab olur təkcə A, C, D.